Dekabrın 14-də Ermənistanın əsirliyindən azad edilmiş Bayram Kərimov əsirlikdə keçirdiyi günlərlə bağlı açıqlama verib. Yenyavaz.com kanal 13-ə istinadla xəbər verir ki, o yaşı çox olduğu üçün erməni hərbiçilərin onu zabit hesab etdiklərini və müəyyən sirlər öyrənmək istədiklərini bildirib. Toke verdilər, döydülər, gördülər ki, heç nə bilmirəm, əl çəkdilər. Sonradan anladılar ki, mən peşəkar hərbiçi deyiləm və orduya könüllü qoşulmuşam, deyə bildirib. Bayram Kərimov bildirib ki, işgəncələr əsir düşdüyü vaxtdan dekabrın 1-nə kimi davam edib, sonra sülh məramlılar məni qeydiyyata alanda mən toxunulmaz oldum, ondan sonra mənə toxunmadılar, deyə Bayram Kərimov bildirib.